Füzuli rayonunda Körpü bina tikintinin əməkdaşı minaya düşüb. İlkin araşdırmalarla Körpü bina tikinti MMC-də sürücü işləyən Yevlax rayon sakini 1987-ci il təvəllüdlü Xəlilov Elşən Eyvazoğlunun işğaldan azad edilmiş Qaraxanbəyli kəndi ərazisində iş zamanı vətən müharibəsi zamanı Ermənistan tərəfindən istifadə edilməklə beynəlxalq hüquqla qadağan olunmuş kasetli bombaların patlamamış bombacığına toxunaraq müxtəlif dərəcəli bədən xəsarətləri alması müəyyən edilib. Faktla bağlı araşdırmalar aparılır.